Salam kanalımın değerli izleyicileri, kanalıma hoş geldiniz. Her vaxtınız hayırlı uğurlu olsun. Kızlar, bu günlerim bir çox evlerde olduğu kimi bizim evde de heyecan var. Bugün benim gözümün ilki kızımın son zengidir. Kızımın simasında bütün 11-cileri təbrik edirəm. Onlara uğurlar arz edirəm. İnşallah ki istedikleri ali məktəbə qəbul olarlar. Hər zaman zirvələrdə, ucalarda olarlar, inşallah. Bu çəkilişimi uşaqlardan icazə, bir təhər icazə alaraq çəkmişəm. Hamısını razı salmışam ki, yəni ki bu YouTube'da qalsın, bir xatirə olaraq qalsın. Bunu da qızlar çox aydın çəkə bilməmişəm. Yəni uşaqların öz telefonunda var idi. Qızımın çəkdikləri onu əvvəlinə montaj eləmişəm. Çünki bizə icazə vermədilər məktəbin həyətinə girməyə. Biz tüm valideynlər çöldə gözlədik. Pandemiyaya görə uşaqlar 2-3 günün içində hazırlaşıblar. Yəni son zəngə icazə yox idi. Sonra təkcə özləri olmaq şərti ilə müdürümüz icazə verib. O da biz çöldə gözlədik. Yəni heç bir şey şahid ola bilmədik. Heç bir yəni uşaqlarımıza baxa bilmədik. Ona görə də təşkilatçımız sağ olsun, kürün qırağını danışmışdı. Uşaqlar sabahsı günü ora getdi. Biz də valideynlər olaraq əlbəttə ki oradaydıq. Məzunu adını alacaqsınız. Səni bir sənəsə satın sonra. İnana bilmirəm ki, məktəb illəri başa çatır. İnana bilmirəm. Yəni bu gün münasibətlə hər birini təbrik edirəm. Sizin valideynlərinizi, sizə dərs keçən, sizə elm öyrədən bütün...
Bu video 15 gün olan çekilişdi, səhərsi gündü. Bu çələngi sinif adından Şəhidlər Xiyabanına apardılar uşaqlar. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Biz şəhidlərimizin sayəsində varıq. Bugünkü gün həyatda olmağımızın səbəbi onlardır. Allah onlara rəhmət eləsin, nur içində yatsınlar, ailələrinə Allah səbr versin. Əlbəttə ki, burada olan insanların ağlamaması mümkün deyil. Hələ də ki, şəhidlərin bir neçəsi bizim qonşulardır. Eləsi var ki, evin tək oğludur. Eləsi var ki, evladı var. Eləsi var ki, şəhid olandan sonra evladı dünyaya gəlib. Bir sözlə, yəni söz tapa bilmirəm deməyə. Allah onların ailələrinə çoxlu səbir versin. Allah bütün şəhidlərimizə rəhmət eləsin.